Bakıda turizm təhsili üzrə əməkdaşlıq, perspektiv və problemlərin müzakirəsi məqsədi ilə Dövlət Turizm Agentliyi və Qaradəniz İqtisadi Əməkdaşlıq Təşkilatının birgə təşəbbüsü ilə təşkilatı üzv dövlətlərin turizm üzrə ixtisaslaşmış təhsil müəssisələrinin birinci görüşü işə başlayıb. Tədbirdə çıxış edən Dövlət Turizm Agentliyinin sədri Fuad Nağıyev, Qaradəniz İqtisadi Əməkdaşlıq Təşkilatı çərçivəsində görüşün üzv dövlətlərin turizm təhsili verən ali təhsil müəssisələrinin bilik və təcrübə mübadiləsinin asanlaşdırılması baxımından faydalı olacağını vurğulayıb. Turizm sektorunda iş yerlərinin ildən ilə çoxalmasına diqqət çəkən Fuad Nağıyev Azərbaycan gənclərini karyera imkanlarını nəzərə alaraq ixtisas seçərkən turizm yönümlü sahələrə üstünlük verməyə çağırıb. Qaradəniz İqtisadi Əməkdaşlıq Təşkilatının baş katibi Lazar Kamanyesku çıxışında görüşün təşkilat çərçivəsində turizm təhsili üzrə ilk belə hadisə olduğunu qeyd edərək tədbirin təşkil edilməsi və Bakıda baş tutmasının Azərbaycanın təşkilatın məqsəd və vəzifələrinin həyata keçirməsində verdiyi töhfələrin növbəti sübutu olduğunu bildirib. Azərbaycana çox sayda səfərlərim olub. İlk səfərim 2008-ci ildə həyata keçirilib. Mən bura gələn turistlərin Azərbaycandan nə qədər məmnun ayrıldıqlarına şahid olmuşam. Tam səmimi şəkildə deyə bilərəm ki, Azərbaycanda turizm sektoru günü-gündən inkişaf edir və nəticələri də göz qabağındadır. Turizm planları onun hər bir ölkənin öz turizm imkanları üzərindən baş verir. Bu gün Azərbaycanda həm təbiət turizmi, həm şəhər turizmi, həm tarixi turizm imkanları genişləndirilir. Xüsusən də biz daha çox niş turizm sahələri və ekstremal idman növləri üzrə olan turizm sahələrinin inkişafı, Azərbaycanda konfransların, böyük tədbirlərin keçirilməsi istiqamətində işlərin görülməsindən bağlı sürətli addımlar atılır Dövlət Turizm Agentliyi tərəfindən və hesab edirik ki, növbəti illərdə bu sahələrdə kadrların artırılmasına ciddi ehtiyac olacaq və təhsil məsələlərində bu istiqamətdə işlərini daha sürətləndirməsini gözləyirik. Görüş çərçivəsində hökumət, akademiya və sənayenin əlaqələndirilməsi, turizm təhsilində ən yaxşı təcrübələr, kurikulum dizaynı, sabahın ehtiyacları üçün turizm təhsilinin təkmilləşdirilməsi mövzularında panel diskussiyalar, həmçinin turizm təhsilində keyfiyyət təminatı və akkreditasiya mövzusunda dəyirmi masa keçiriləcək.